Axşamınız xeyir. Yeni ildə yeni köhnə demədən problemlərinizi işıqlandırmağa davam edirik. Telefon nömrəmiz də elə köhnədir. 055 510 0202. Bu nömrəyə WhatsApp vasitəsilə problemlərinizi mətn, səs yazısı və ya görüntü şəklində göndərə bilərsiniz. İndi isə yaxın dəqiqələrdə izləyəcəyiniz problemlərə qısaca nəzər salaq. Yeni həyat yaşayış kompleksinin sakinləri niyə həyatlarından narazıdır? Yaşı yüzü keçmiş qəzalı binanın sakinləri təhlükə ilə üz-üzə qalıb. Yasamalda zirzəmiyə yığılmış kanalizasiya suları problemə çevrilib. Yeni həyat yaşayış kompleksinin sakinləri iddia edirlər ki, yaşadıqları həyat nəinki yeni, heç köhnə standartlara da uyğun gəlmir. Başqa sözlə, sakinlər özlərini şirkət tərəfindən aldadılmış hesab edirlər. Şikayətləri də nə birdir, nə iki. Sujeti izləyək. Yeni həyat yaşayış kompleksinin bir qrup sakini bildirir ki, binanın rəhbər heyəti özbaşına qərarlar qəbul edərək onların hüquqlarını pozur. Söhbət zamanı narazı sakinlər bir neçə məsələyə toxundular. Sakinlərin bir qismi qeyd etdi ki, onlara məxsus avtomobil qarajlarından istifadə edə bilmirlər. İndi davam edən tikintiyə fikir verin. Bu tikinti bizim aldığımız qarajda gedir. Şirkət rəhbərliyi bizi planların dəyişməsi ilə bağlı xəbərdar etməyi belə lazım bilməyib. Qarajlarımızın yerində orada ofislər olacaq. Mən o qaraja görə 40 min manat pul ödəmişəm, lakin ondan istifadə edə bilmirəm. Çünki rəhbərlik orada divar hörüb. Günün birində qarajı sökürlər, remont edirlər, ofisə çevirirlər, deyəsən ofisi satmaq məqsədi ilə. Amma bizə heç bir xəbərdarlıq olmayıb, heç nədən xəbərimiz yoxdur. Mənim yoldaşım da veterandır, o özü müraciət eləyib yeni həyatın idarə heyətinə dəfələrlə, onu heç ümumiyyətlə qəbul eləməyiblər, heç dinləmək belə istəmirlər ki, biz nə istəyirik, bizim şəhətimiz nədir? Sakinlər qeyd edirlər ki, yeni həyat kompleksi nəzərdə tutulmuş layihəyə uyğun inşa edilməyib. Bu evi alanda 7S premium klas kimi almışıq. Ancaq bu bina heç bir 7S özünü təsdiq eləmədi. Hər bir sahədə bizə aldatdılar, hər bir sahədə bizə verilən və heç birisi yerinə yetirilmədi. Uşaq bağçası olmalıydı, məktəbə qədər mərkəz olmalıydı. Daha bir sakin Arzu Əliyeva deyir ki, uşaqlar üçün ayrılan meydança həddindən artıq kiçik və narahatdır. Həyətimiz yoxdur uşaqlar üçün. Həyətin yarısından da 1-3 hissəsində kompleks tikiblər. Bu çox narahatçılıq yaratır. Uşaqların oynayan yeri yoxdur. Uşaqlar parkovkada oynayırdılar. Parkovkanı da söktülər. Qeyd edək ki, Arzu Əliyevanın böyük oğlu hərbi xidmətdədir və 44 günlük müharibənin iştirakçısıdır. Bir müddətdir işsiz qalan döyüşçü anası kommunal xidmət haqlarını ödəyə bilmədiyi üçün kompleks rəhbərliyinin ona güzəştə getmədiyini, binada müəyyən xidmətlər üçün istifadə etdiyi kartın dondurulmasından şikayətlənir. Əsgər anasını sən bilə-bilə, mən getmişdim müharibədən bir gün qabaq da. Müharibədən qayıtandan sonra da zəng elədim, müraciət elədim. Sən mənim kartımı bloklayasan, o uşağın anası burada pelikanla çıxsın deyə. Yəni 12-ci mərtəbəyə imina qalxmasınlar, knopkanı söndürüblər, mənim kartlarımı bloklayıblar. Südabə Nərimanovanın şikayəti isə səsküylə bağlıdır. 160 min manat pul verib ev alan bina sakini çox peşman olub. Deyir ki, səsküydən mənzilində otura bilmir, hətta bu problem üzündən evini satmaq niyyətindədir. Balkonumun qapısını, pəncərəmi aça bilmirəm uşaqların səsindən. Qonşuları ara kesmə divarları ilə qoyublar ki, evdə sakit, sikret söhbət eləyə bilməsəm də, o biri qonşu eşidir. 160 min pul vermişəm, remontumuz adını da eləmişəm də. Ki, mən durub bu evi sata da bilmirəm. Gələn görür, səsküyü qaçır gedir. Evimin altında da 5-ci mərtəbədə idman zalı açıblar. Deməli, orada da şeydir, aerobika zalı. Düz evimin altında, spalimin altında aerobika zalı edilir. Hansı ki, orada izolyasiya olmayıb. İndi bu virusa görə bağlıdır, indi yenə də açılacaq da. Polnu, xod, muzqa, qışqırıq, zat, hamısı evimin içindədir. Sakinləri aldıqları mənzillərin sahələrinin sənətdə göstərilən rəqəmlə üst-üstə düşməməsi də bərk narazı salıb. Kvadraturalar hamısı yalan, bütün verilən vədlər yerinə yetirilmir. Ən azı məndə çatmır 10 kvadrat, amma cəmatda 18 kvadrat, 20 kvadrat kimdə çatmayanlar var. Ayrı-ayrı insanlar burada hamısı məhkəməyə müraciət eləmişdilər. Məhkəmədə bizi hamımızı, yəni uduzduq biz məhkəbədə. Əslində, qanundan iç divarlar sayılmalıdır, dış divarlar və şax da istisna olmaqla. Bunlar amma o tikinti şirkətinin qanundan, bayır divardan
o qanunu çıxararaq verdikt verildi məhkəmə tərəfindən. Yeni Həyat Şirkətlər Qrupunun baş direktoru Murad Arıxov şikayətçilərin narazı salan məqamlara aydınlıq gətirdi. Həmin sakinlərin qarajları heç də əllərindən alınmıyor. Sadəcə olaraq bugünkü gündə orada yəni təmir belə bir müəyyən konstruksiya işləri gedir, hansı ki onların qarajlarına, həmin sakinlərin qarajlarına dəlalət etmir. Yəni bu müvəqqəti belə deyək, bu işlərlə bağlı, bəli, təmir işlərlə bağlı sadəcə olaraq müvəqqəti olaraq onlara digər qaraj yerlərində, aşağı mərtəblərdə avtomobillərin dayandırılması üçün müvəqqəti olaraq onlara şərait yaradılıbdır. Sakinlərin mənzillərinin sahələrinin müqaviləyə uyğun gəlməməsi barədə etirazlarına cavab olaraq baş direktor qeyd etdi ki, heç bir sahə uyğunsuzluğu yoxdur və hər şey qanuna müvafiqdir. Məhkəmə qərarı ondan ibarət olub ki, yəni ki onlara verilən sahə tam şəkildə belə deyək, həmin o sahənin onlar alınması üzrə, əqdlər üzrə heç bir kənarlaşma, heç bir yayılma yoxdur. Mənzil məcəlləsinə görə, bizim mənzil qanunvericiliyinə görə sahələrin hesablanması qaydaları var. Yenə də deyirəm, hansı sakin olan, hansı formada hesablayırsa, necə hesablayırsa, bir qanun deyilən, bunu tənzimləyən qanun var, hansı ki, qanunla tənzimlənir. Yaşayış kompleksinin layihəyə uyğun gəlməməsi iradına gəlincə, Murad Arıxov sakinlərin rahatlığının onlar üçün prioritet məsələ olduğunu bildirdi. Onun sözlərinə görə, müştəriyə təqdim olunan mənzil satılarkən müqavilə vasitəsilə təsdiq olunub. Biz müqavilə nə öhdəliyimiz, şirkət var, nə öhdəliyimiz varsa, onların hamısını yerinə yetirmişik. Əgər biz müqavilə yazmışıq ki, orada tutaq ki, hansısa bir kompleks, hansısa bir yaşa obyekti olacaq, mütləq şəkildə biz onu yerinə yetiririk. Orada bugünkü gündə uşaq bağçası var, fitness var, bilirsiniz, özü şahidi olduz və hipermarket var. Yəni, ictimai yaşa obyektlərindən deyirəm. Eləcə də digər obyektlər var ki, hansı ki onlar yenə də qeyd etdiyim kimi, xüsusi mülkiyyətdədir, onlar da fəaliyyət göstərir. Oğlu hərbi xidmətdə olan Arzu Əliyevanın isə 1164 manat kommunal xidmət borcu var. Ona görə kartı bloklanıb. Amma şirkət səlahiyyətlisi əskər anası xahiş edərsə, müraciətinin nəzərə alınacağını istisna etmədi. İstənilən xahiş biz nəzərə alarıq və onu da icra edərik canla başla. Əsas siz dediyiniz kimi oğlu döyüşdədir, Allah qorusun, sağ-salamat evinə gəlsin. Bu məsələni də tənzimləyirik. Burada mən problem görmürəm. Biz tərəflərin fikirlərini dinlədik və göstərdik. Amma qarşı tərəfi qane etməyən məqamlar mütləq olacaq. Bunun üçün ancaq yeganə yol yuxarı instansiyalara üz tutmaqdır. İstədiyimiz isə güclü olanın yox, ədalətli və haqlı tərəfin qələbəsidir. Belə, ümid edək ki, sakinlər onlara söz verilən yeni həyatı nəhayət ki, yaşaya biləcəklər. Nəsimə rayonu Abbas Səhət küçəsində yerləşən binanın sakinləri isə yeni sözünə ümumiyyətlə həsrətdilər. 108 yaşlı bina qəzalı vəziyyətdə, sakinləri isə təlaş içindədir. Hər an çökəcəyini gözlədikləri binanın təmirə ehtiyacı olduğunu deyən sakinlər problemə üst tutublar. Şəkər və onkoloji xəstəlikdən əziyyət çəkən Cəmilə Kərimova Nəsimi rayonu Abbas Səhət küçəsi 67 ünvanındakı qəzalı binada yaşayan sakinlərdən biridir. Ümumilikdə isə binada 16 ailə yaşayır və hər birinin də problemləri başlarından aşıb. Müsahibim deyir ki, problemləri saymaqla qurtarmaz. Amma bugün bu binanın əsas problemi qəzalı vəziyyətdə olmasıdır. 2 əsrə yaxın yaşı olan bina hər an təhlükə mənbəyidir. Müraciət eləyirik, uşaq demişkən 2-3 dənə tolu atıblar ora. Hə, ki, gedin nə eləyin, eləyin, kəsib ailələrik, nə bilim, yaşayışımız budur. Bura həmin 16 ailənin yaşadığı həyətdir. Binanın artıq istifadə müddətini başa vurması hər halından məlumdur. Onu da deyim, bura bir vaxtlar 2 sayılı tikiş fabrikinin yataqxanası olub. O vaxtdan bu vaxta dəyişən mənzillərdə yaşayan sakinlər olsa da, binanın təmiri dəyişməz qalıb. İllər keçdikcə bura daha da köhnəlib. Baxımsız, yararsız və qəzalı vəziyyətə düşüb. Gəlirlər, deyək, görsədirik ki, xahiş edir, bizə kömək edin. Gəlin, baxın, gətir, tolu verib bizə. Biz özümüz, yəni, 3-4 dəfə eləmişik, tolu da vurmuşuq, çox eləmişik. Gətir, mənə tolu qaba verir ki, ala bu tondan başı qat ki, mən eləm o tolu. Mənim evim dağılandan sonra, yəni, qonşuları hamı, qın qışı var, qarı var, çoluqdan qalacaq çöldə. Sərdar Əliyev isə öz maddi imkanı hesabına gücü çatandan binada bəzi bərkitmə işləri görsə də, bu da bəs etməyib.
Çünki qoca bina üçün bu iş dəryada damla məsələsidir. Bina çökmək üzrə göz qabağındadır. Həqiqətən çökmək üzrədir. Biz bura 3 dəfə beton tökmüşük. 3 dəfə doldurmuşuq oranı. Kanalizasiyanı təmizlətdirib doldurmuşuq. Kanalizasiyanı əsaslı təmir olunmasa, kanalizasiya ilə həmişə biz təmizlədəcəyik, yenə yuvub aparır. Nəsimi rayon mənzil kommunal təsərrüfat birliyində də vaxtı ilə 2 sayrı tikiş fabrikinin yataqxana binasının qəzalı vəziyyətdə olmasından xəbərdardılar. Qurumun rəisi koronavirustan dünyasını dəyişdiyindən suallarımızı rəis əvəzi Nizami Mayalov cavablandırdı. Bildirdi ki, bu bina istismara qismən yararlıdır və Nəsimi rayon icra hakimiyyətinin balansındadır. Və dediyinə görə binada mütəmadi təmir işləri aparılıb. Binanın zirzəmsinə bir müddət əvvəl su axıntısı olub. Su axıntısı nəticəsində onun divarlarında çatlar zatlar əmələ gəlmişdi. Deməli, o su axıntılarının da qarşısında kanalizasiya borularda təmir olundu, su xətlərdə təmir olundu, əsas təmir işlər aparıldı. Sonra biz o binanın bir müddət əvvəl 1-2-3 ay bundan qabaq o binanın çatlayan divarlarında duruq tavrla müəyyən gücləndirmək işlər apardıq. Müəyyən qədər qarşısı alındı. Deməli, binanın dam örtüyü dranka deyilir, dranka tipli dam örtüyüdür. Yəni, orada əsası təmir işlərinin aparılması biraz çətinlik yaradı. Deməli, hal-hazırda biz orada yağışlarda da mənzillərə axıntılar baş verdi. Biz deməli, ora şüşəri rubroid alıb vermişik. Bu yaxınlarda yəqin ki, ya bugün ya sabah orada cari təmişlər aparılacaq. Nizami Mayalov 2021-ci ilin damı təmir ediləcək binalar siyahısına 1913-cü ildə inşa edilən bu binanın da salındığını bildirdi. Binanın tam bərpası isə yaxın müddətdə nəzərdə tutulmayıb. Belə, sakinlərə gözləmək qalır. Güman edək ki, o vaxtacan hər hansı bədbəxt hadisə baş verməz. Ucar rayonu Xiyabani küçəsinin sakini Əli Şamilov isə qaynar xəttimiz olan 055-510-0202 nömrəsinə öz problemini telefonla videoya çəkərək göndərib. Biz də öz növbəmizdə onun şikayətinə aydınlıq gətirmək üçün Azərqaza müraciət etdik. Sujeti izləyək. Bu bizdə olan qaz xəttidir. Bu bəzi küçələrə gedir, bəzi küçələrə vermirlər. Deyirlər ki, özü uz çəkin. Bu küçənin hamısında qazlaşma gedir, düz axıra kimi. Bu evlərin hamısında var. Bu evlərin hamısında, bu küçədə var. Köhnə xətti. Bax, buradan kəsiblər. Bu ağ evi, barını görürsünüz. Bax, düz axırıncı qaz oradadır. Ən axırıncı toçka oradadır. Bu, bir axı göstərdiyim küçədir. Ortada küçə ki, xırda dorbalarla çəkiblər. Deyir, gət ver 260 manat, 300 manat. Üzümüzü çörək, get boru, al çək. Nə formu çəkirsən, nə tər çəkirsən. Ucay onun bizə... Hə, qalçıq durbi ilə deyir, özdə çək. İstəyirsən, gücün çatmır. Bax, bu evin yəsi də burada xətti olub. Bax, burada. Bax, deyir, burada xəttim olub, qaz xətti. Vurulmuşdu, bax, bura. Buradan da turbu ilə gedirdi, deşik də açılıb, bax oradadır deşik də. Mənim evimdir, Şamilov, Ələrcə Qəriboğlunun. Sənətli, kufçalı, hər bir şey. İndi köhnə xətti də göstərəcəm sizə. Baxın, bax. Bu mənim köhnə xətti qapımın yanında, çöldə. Düz bura kimi gəlib. Sözü gedən məsələ ilə bağlı Azərqaz İstehsalat Birliyinin İctimaiyyətlə Əlaqələr Şöbəsinin rəisi Ceyhun Səfərovun fikirlərini öyrəndik. Dediyiniz məsələ ilə bağlı onu bildirə bilərəm ki, bu küçədə qazlaşma işləri 2013-cü ildə icra olunub, yəni o küçəyə qaz verilib Ucar rayon Xiyabani küçəsinə. Burada da problem təkcə bu vətəndaşla bağlıdır, yəni bir neçə adam deyil. Bu vətəndaş da görünür ki, belə ehtimalla qazlaşma işləri aparlarkən ya evində olmayıb, ya evinin tikintisini tam başa çatdırmayıb. Çünki söhbət 7 il bundan qabaqdan gedir. Təhlükəsizlik baxımından kiminsə evdə olmayıb, birinə qaz açılışı da düzgün deyil. Və yaxud da ki, ev yarımçıq tikilidirsə, tam tikili deyilsə, ora qazlaşma üçün heç bir şey icra oluna bilməz. Bunun məsuliyyəti var, bu təhlükəsizlik baxımından düzgün deyil. İndi, məsələn, qazlaşmanın icra olmasını istəyirsə bu adam, yəni o vətəndaş müraciət etməlidir fərdi qazlaşma öz hesabına həyata keçirmək üçün Asan Xidmət Mərkəzinə. Oradan da pudratçı təşkilat veriləcək və bu pudratçı təşkilatla münasibətlər quraraq
öz işini öz ödəməli vəsaiti hesabına həyata keçirəcək. Başqa sözlə desək, Əli müəllimdən qaz çəkilməsi üçün istənilən pul qeyri-qanuni deyil. Şikayətçi asan xidmət vasitəsi ilə təyin olunan podratçı şirkətlə müqavilə bağlayıb problemini yoluna qoya bilər. Yasamal rayonu Şəfaət Mehdiyev küçəsinin sakinləri isə problemlərini belə asanlıqla yoluna qoya bilmirlər. Baxmayaraq ki, problemləri ağcaqanad kimi balaca bir həşəratdır. Problemin kökü isə dediklərinə görə yaşadıkları binanın zirzəmisinə yığılmış kanalizasiya sularıdır. Yasamal rayonu Şəfaət Mehdiyev küçəsi 97A ünvanında 9 mərtəbəli binada yaşayan 144 ailəni zirzəmdə yığılıb qalan kanalizasiya suları və onun əmələ gətirdiyi antisanitariya şəraiti narahat edir. Bir tərəfdən üfunət qoxusu, digər tərəfdən ağcaqanadlar sakinləri təngə gətirib. Sakinlər bildirirlər ki, ağcaqanad dərmanı olmadan mənzillərdə oturmaq mümkün deyil. 40 illik binada indiyədək kanalizasiya xətləri təmir edilməyib, köhnə xətlər isə artıq ömrünü başa vurub. Bu bina artıq 40 il olar ki, istifadəyə verilibdir. O boruların istismar müddəti qutarıb. Demək, zirzəmidən bu kanalizasiya çalalarına gələn durbaların məhvəzi daralıbdır. Hələ bu 30 il mən burada yaşayıram, bir dəfə görməmişəm ki, onu gəlib təmizləsinlər. Təmizləmə məsələsi yoxdur. Bir balaca mani olan saat o içərdəki durbalarda, dirsəklərdə şişir su və atır. Tökülür zirzəmiyə. Kanalizasiya birbaşa zirzəmiyə axır. Baxmayaraq ki, qışın bu soyuğu mən ağcaqanaddan orada hərəkət edə bilmirəm. Çünki antisanitariyadır. Özdə illərlə belədir. Yəni, buyunun sabahın işi deyil. Qurun suları yoxdur. Su çəkilir. İki gündən sonra yenə kanalizasiya. Təbii məsələ ki, kanalizasiya işləməlidir. Boru da çürüyüb, tökülüb hamı. Hamısı axır padvalı. Padvalı indi gedib özünüzlə baxsa, ora ümumiyyətlə girmək mümkün deyil. Heç məsləhət də görmürəm. 4-5 il bundan qabaq, daha doğrusu, öz hesabımızda bəzi turbaları dəyişdi, özümüz usta tapdıq dəyişdi, ondan sonra heç bir şey olmadı. Sakinlər deyirlər ki, zirzəminin suyu çəkilsə də heç bir faydası yoxdur. Xətlərdən yenidən su axaraq zirzəmiyə daxil olur və vəziyyət təkrarlanır. Yasamal kanalizasiya idarəsinin rəhbərini də biz bura gətirtmişik. Baxıblar, heç bir nəticə yoxdur. Yalnız gəlirlər, baxırlar, suyu çəkmək üçün 10 dəfə, 20 dəfə müraciət edirik. Gəlirlər kanalizasiyadan, gah deyirlər motorumuz işləmir, gah gəlirlər bura komanda ilə gəlir, motor işləmir. Gedir 10 gün sonra yenə gəlir. Bunların ən yaxşı halda gördüyü iş gəlib ya oradan suyu çəkməlidirlər, 2 gündən sonra yenə kanalizasiya axır tökülür zirzəmiyə və yaxud da ki gəlirlər bəhanə, nasosumuz işləmir, bununla da işlərini bitmiş hesab edirlər. Gələndə biz deyirik ki, heç olmasa məftillə hər bir dirsəyi bağlayın yuxarı. Onsuz da bu, gəlib durbanı salırsan, borunu salırsan, gedirsən, idarəyə çatmamış düşür, yenə həmən vəziyyətdir. Xoşunuza gəlir, hər dəfə biz müraciət edirik ki, gəlin nasosdan su çəkin. Bunu çarə qılırlar, çarə qılsa, çarə qılmırlarsa, bəlkə özümüzdənsə yığışa bilirlər. Bunu ayıb da, uşaqlarımız, balalarımız müharibə eləyən bir vaxtda, ailələr burada belə bir çətin vəziyyətdə yaraşmıyor. Olan bir şeydir. Azərsu Açıq Tipli Səhmdar Cəmiyyətinin Mətbuat Xidməti və İctimaiyyətlə Əlaqələr Şöbəsinin rəisi Anar Cəbrayıllı Yasamal rayonu Şəfaət Mehdiyev küçəsi 97A ünvanında 9 mərtəbəli binada yaşayan sakinlərin şikayətinə cavab olaraq bildirdi ki, Yasamal rayonu su kanalı qəza bərpa briqadası həmin əraziyə baxış keçirib. Yasamal rayon su kanal idarəsinin qəza bərpa briqadası həmin əraziyə baxış keçiribdir. Orada xətlərdə heç bir sızmanın olduğu aşkarlanmayıbdır. Vaxtla sızma olubdur, onun qarşısı alınıbdır. Çox güman ki, son günlər yağan yağışlarla bağlı ora qurum suların daxil olması hallarda baş veribdir. Və qərar verilib ki, həmin binanın zirzəmisində toplanmış sular kənarlaşdırılsın. Bugünlük bu qədər. 055 510 0202 nömrəsi problemlərinizi bölüşməyiniz üçün nəzərdə tutulub. Hər bir şikayətin qeydə alındığına əmin ola bilərsiniz. Hələlik.